Salam, axşamınız xeyir olsun əziz dostlarım. Necə siz, nə var, nə yox? Bir qız var idi dostum. Mən ona yazdım ki, bir yarış var, qatılmaq istəyirsən. Bu bir sərf başa düşdü. Mən dedi ki, səni ələ birlik sərafat edirəm. Sən dedi, Bak şəhərindən sildirərəm. Düzdür, qəşəng qızdır, materiallıdır, odur budur. Və mənə dedi ki, səni sildirərəm. Əziz dostlarım, Bak şəhər və onu sildirən oğlanlar kiminsə materialına mı qalıb, hansısa bir qəhbə, üzr istəyirəm ifadəmə görə, mənə desinlər ki, səni sildirərəm. Nəyə görə? Yəni, Bakı şəhərinin hansısa güc strukturları və ya kafa dayıları və ya kimlərsə, hər hansı bir faşənin nəyinə misə qalıb məni sildirsin. Məni sildirən, mənə qarşı nəsə eləyənin liçmə varına yoxuna, hansısa bir faşəyə görə. Faşələrin ümidinə qalmayan Azərbaycanda bu bayrağı daşıyan Azərbaycan, hansısa faşələri sözünə görə mənə heç vaxt sildirməz heç kim bu həyatdan, bu Azərbaycandan. TikTokda özünün məmələri olaraq bura saldıran faşələrə deyirəm bu sözü. Mən üzünə durub deyirəm. Azərbaycan Qarabağdan çox güclü bir savaşla, ordu ilə qalib gəlmiş bir xalqdır. Heç bir faşənin sözünü bu ölkədə heç kim qulaq asıb normal sözü deyən oğlanlara qarşı durmaz. Hansısa faşələr bugünkü gün hansısa kişilərə öz materiallarına görə hansısa kişilərə zakaz eləyir. Kül sizin kimi kişilərin baxırı normal oğlanları hansısa qəhbələrinə görə nəsə eləyirlər. Peysərdir ki, o adam hansısa qəhbələrinin sözünə görə normal oğlanları torba tikirlər. Qəhbəli baş alıb gedir, bəs də. Hansısa faşə çıxır efirə, söyür, ağzına gələn deyir. Bunu elə, dünya müharibəyə gedir, şəhid verib, o verib, bu verib. Normal oğlanlar, normal insanların bugünkü gün vəziyyəti ağırdır, çətindir, çətin günlər. Hansısa faşələr durub deyirlər ki, mən səni sildirəm, sən haranın zibirisən ki, nəyə güvənirsən sənə qəhbə, faşə. Bugünkü gün dünyanın sonuna gəlib çıxır, mason siyasəti baş alıb gedir. Bu kimi qəhbələrə rey verən, hamısı bu efirlərdə dəstək duran mason siyasətidir. O səs şeyin dəstək. Arxasına doğru dəstək duran hər kəs xalqın, millətin, dünyanın, qara insanların düşmənidir. Faşələr baş alıb gedir şeydə, sosial şəbəkələrdə. Kim onların arxasına durulubsa, peysərdir. Bir dənə kayfa görə qəhbərin dalında duran kiminin asılılığı faşədə alçaqdır. Bəs də...